Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Yaxın zamanlarda 2-ci Azərbaycan dövlətinin şahidi olacağıq. Sabir Rüstəmxanlı. Ola bilsin ki, ən yaxın zamanlarda biz dünyada 2 Azərbaycan dövlətinin varlığı kimi böyük bir xoşbəxtliyin şahidi olacağıq. Bakpostas xəbər verir ki, bunu Azərbaycan millət vəkili, xalq şairi Sabir Rüstəmxanlı deyib. Sabir Rüstəmxanlı qeyd edib ki, rəsmi orqanlarımız illər uzunu Güney Azərbaycan üçün kadr hazırlamaq imkanını əldən verib. Dəfələrlə yazsaq və desək də, Güneydən gələn bircə nəfər gənci burada dövlət hesabına oxutdura bilmirik. Əbədi əlaqələrimizin möhkəmləndirilməsi, milli birliyin inkişafı üçün az iş görülür. Vaxtilə biz türk sözünü dilimizə gətirəndə nizələr üstümüzə tuşlanırdı. Şükür bugün Qarabağ savaşı və bölgədə gedən proseslər türk birliyi yolunun nicat yolu olduğunu təsdiqləyir. Bu baxımdan türk dövlətləri təşkilatına üzv dövlətlərlə əbədi əlaqələrin möhkəmləndirilməsi zəruridir. Qarabağın status məsələsinin həll olunması Kremlə sərf eləmir. Yeni Sabah az xəbər verir ki, bunu siyasi strateq oktyabrın 28-də Lazarev klubunun iclasından əvvəl jurnalistlərin müsahibəsində bildirib. O bildirib ki, Rusiyaya Qarabağın həll edilmiş statusu sərf edəmir. Bu halda onun regiona təsiri kəskin şəkildə azalacaq. Burada Qarabağ məsələsinin hansı statusda həll olunacağını, Qarabağın Azərbaycanın, Ermənistanın bir hissəsi və yaxud da müstəqil olmasının heç bir əhəmiyyəti yoxdur. Beynəlxalq səviyyədə tanınmış həllin olmaması Rusiya üçün faydalıdır və bu məsələnin nəhayət həll olunması Qərb üçün faydalıdır. Çünki bu halda o öz vəzifəsini həll edəcək, rusları regiondan çıxaracaq. Əgər məsələ həll olunarsa, o zaman Rusiyanın Qarabağdakı mövcudluğu tamamilə lazımsız olacaq və əgər Ermənistan-Türkiyə münasibətləri də yoluna qoyulsa, o zaman Ermənistandakı 102-ci baza lazım olmayacaq. İranda isə vəziyyət fərqlidir. Tehran açıq şəkildə bildirib ki, regionda yeni oyuncuların olmasına dözməyəcək, deyə Köçəryan bildirib. O həmçinin qeyd edib ki, Ermənistan çoxdan Suriyaya çevrilib. Belarus prezidenti Aleksandr Lukaşenko Ermənistanın başnaziri Nikol Paşinyanın da iştirak etdiyi Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Kollektiv Təhlükəsizlik Şurasının növbədən kənar sesiyasında Azərbaycan-Ermənistan arasındakı gərginlikdən danışıb. Yeni Sabah az xəbər verir ki, dövlət başçısının çıxışından parçaları prezidentin mətbuat xidmətinə yaxın olan Pul Pervoqa Telegram kanalı dərc edib. Aleksandr Lukaşenko hər iki ölkəni dost ölkə adlandırıb və bütün məsələləri Azərbaycanın hazırki rəhbərliyi ilə həll etməyə çağırıb. Dövlət başçısı Azərbaycanı və KTMT üzvü olan Ermənistanı dost ölkələr hesab edir və bəyan edib ki, KTMT üzvlərinə və Azərbaycana qarşı çıxmaq mümkün deyil. Məsələ çox həssas və kövrəkdir. Məsələ sadəcə bir tərəfdən KTMT-nin, digər tərəfdən isə Azərbaycanın olması deyil. Bunlar bizim iki dost ölkəmizdir. Bəli, onlar həqiqətən bir dövlət idilər. Amma bundan da çox biz MDB-nin üzvüyük. Azərbaycan və Ermənistanla birlikdə. Bizə yaxın olan pravoslav Ermənistanla və bizə çox yaxın olan müsəlman Azərbaycan dövləti ilə çox sıx əlaqələrimiz var. Bu KTMT-nin digər üzvləri o cümlədən 30 milyon müsəlmanın olduğu Rusiya Federasiyası üçün xüsusilə həssasdır. Yəni bütün nüanslar, bütün amillər nəzərə alınmalıdır. Lukaşenkonun fikrincə Azərbaycan KTMT-də heç kimə düşmən deyil. Məgər Azərbaycan burada olan dövlət və dövlət başçılarının hansınasa düşmən və ya rəqibdir? Yox. Prezident Putinin dediyini təsdiq edirəm ki, həm Ermənistan, həm də Azərbaycan bizim doğma dövlətlərimizdir. Vəziyyətin özəlliyi də budur. Biz də bunu göz ardı edə bilmərik. Ona görə də bir tərəfdən KTMT-də bizimləsiniz ya yox sualını qaldırmaq, digər tərəfdən isə Azərbaycan olmaz. O tərəfləri yekdil fikrə nail olmağa, bu yekdil fikri baxmadan dəstəkləyəcəyini vurğulayıb. Belarus lideri KTMT üzvlərinə öz mövqeylərini müəyyənləşdirməyi təklif edən Nikol Paşinyan da tənqid edib. Siz tələb etdiniz ki, öz mövqeyimizlə bağlı qərar verək. Siz bizim mövqeyimizi bilmirsiniz. Biz qonşu dövlətlər arasında münaqişənin sülh yolu ilə həll olunmasını istəyirik. İkinci qaldırdığınız sual. Ermənistanın ərazi bütövlüyünü bərpa etmək üçün mənə yol xəritəsi verin. Hansı yol xəritəsi? Mən sizə dərhal cavab verim. İlham Əliyevdə oturun. Lazım gələrsə Rusiya prezidentindən xahiş edin və qərar verin. Bu gün qərar verməsəniz daha pis olacaq. Azərbaycana qarşı Avropada çirkin kampaniya başladılıb. Bu kampaniyayı xüsusilə Fransanın rəhbərliyi səviyyəsində həyata keçirilir. Təsadüfi deyil ki, noyabrın 15-də Fransa senatında Azərbaycana qarşı qətnamə layihəsi müzakirəyə çıxarılacaq. Ümumilikdə 6 senatorun hazırladığı qətnamə layihəsi Bakını küncə sıxışdırmaq məqsədi daşıyır. Qətnamədə isə əsasən aşağıdakı məqamlar yer alıb. Birincisi, Azərbaycana hərbi cinayətlərdə və insan hüquqlarını pozmaqda ittiham olunur. İkincisi, Avropa İttifaqı ölkələrinə Azərbaycandan neft və qaz idxalını dayandırmaq çağırış edilir. Üçüncüsü, ermənilərin Qarabağa qayıdış hüququ və işğaldan azad edilmiş ərazilərdə erməni mədəni irsinin qorunması kimi məsələləri özündə ehtiva edir. Rəsmi Paris ilə Bakı arasında son zamanlar soyuq küçəklərin əsdiyini nəzərə alsaq da, senatda müzakirəyə çıxarılacaq qətnamənin qəbul edilməsi ehtimalı böyükdür.
Amma qətnamə qəbul edilsə belə onu işləyəcəyi inandırıcı deyil. Məsələ ondadır ki, Fransa Avropa İttifaqı ölkələrinə Azərbaycanın neft və qaz idxalını dayandırmaq çağırışı etsə də, həmin ölkələrin hazırda təbii qaza heç olmadıqları qədər ehtiyacı var. Rusiya-Ukrayna müharibəsini davam etdiyi və Qərbin Kiyevə verdiyi dəstəyə görə Kremlin Avropaya qaz nəqlini dayandıracağı nəzərə alsaq, Avropa ölkələri alternativ ölkələrdən qaz nəqli etmək məcburiyyətindədir. Düzdür, rəsmi Bakı hazırda Avropaya Rusiyaya qədər qaz satmır. Hazırda bizim Avropaya satdığımız qazın ümumi həcmi 10,5 milyard kubmetrdir. Yaxın illərdə bu göstəricinin 15 milyard kubmetrə qədər artırılması düşünülür. Rəsmi Bakının həm də təbii qaz ilə zəngin digər bir region, Mərkəzi Asiyaya yaxınlığı gələcəkdə Qazaxıstan, Özbəkistan və Türkmənistan qazını da ölkəmiz üzərindən Avropaya nəqli məsələsini aktuallaşdırır. Nəticə etibarilə başda Fransa olmaqla Avropa bu qətnamə ilə oturduğu ağacı kəsir. Çünki rəsmi Bakı qaz nəqli baxımında Avropa ölkələri üçün ən etibarlı və perspektivli tərəfdaşdır. Nə qədər qəribə də olsa, Ukraynada işğalçılıq müharibəsi aparan Kreml sahibi Vladimir Putin, Ermənistanla siyasi bazarlıq üçün Rusiyanın deyil, məhz Azərbaycana beynəlxalq hüquqla tanımış ərazilərini seçib. Rəsmi Bakı isə Azərbaycan ərazilərinin toxunulmazlığı və başqalarının siyasi bazarlığı üçün müzakirə periodmeti olmayacağı barədə sərt xəbərdarlıq etdi. ABŞ və Qərbin Rusiya ilə Cənubi Qafqaz uğrunda rəqabəti getdikcə daha amansız xarakter alır. Bunun real nəticələri isə məhz regional sülh prosesindən göstərilən kənar müdaxilələri ilə ortaya çıxır və Rusiya hazırda zəif bənd vəziyyətinə düşdüyü üçün Kreml ilk dəfə Cənubi Qafqazı tamamilə itirmək təhlükəsi ilə üzləşib. Kreml situasiyasını xilas etməyə çalışır. Bunun üçün bütün mümkün vasitələrdən istifadə etməyə can atır. ABŞ və Qərbin Rusiyanı Cənubi Qafqazdan sıxışdırıb çıxarmaq planında məhz Ermənistan geopolitik alət rolunu oynadığından Kreml açıq-aşkar rəsmi İrəvanı yenidən öz tərəfinə çəkməyə cəhd edir. Və Rusiya prezidenti Vladimir Putinin son açıqlamalarında Kreml rəsmi İrəvan qarşısında nə qədər aciz duruma düşdüyü açıq şəkildə nəzərə çarpır. Məsələ ondadır ki, Rusiyanın Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanmasını dəstəkləyəcəyini vurğulayan prezident Vladimir Putin Kremlin rəsmi İrəvana hər hansı variantın qəbulunu təlqin etməyəcəyini deyib. Onun sözlərinə görə Rusiya Dağlıq Qarabağ məsələsinin nizamlanmasını dəfələrlə təklif edib. Göründüyü kimi Kreml sahibi SSR dağıldıqdan sonra birmənalı şəkildə Ermənistanın maraqlarına uyğun mövqe tutduğunu açıq şəkildə etiraf edir. Azərbaycanın beynəlxalq hüquq normaları ilə tanınmış ərazilərində Ermənistanın işğalçılıq siyasətini dəstəklədiyini qabardır. Ancaq rəsmi İrəvanı səhvə yol verərək böyük itkilərə səbəb olduğunu eyham vurur və bu Rusiyanın son 30 ildə Azərbaycana qarşı necə təhlükəli oyunlar oynadığını rəsmən ifşa edir. Prezident Vladimir Putin açıq şəkildə Rusiyanın ənənəvi olaraq həmişə Ermənistanı dəstəklədiyini, Azərbaycan ərazilərində qurulmuş qondarma erməni dövlətinin təhlükəsizliyi üçün bütün zəruri addımları atdıqlarını da gizlətmir. Əslində o bunu gizlədə də bilməz, çünki Azərbaycanda hər kəs çox gözəl bilir ki, Dağlıq Qarabağ problemi məhz Rusiya tərəfindən uydurularaq yaradılmışdı. Keçmiş SSR-i dağılarkən Azərbaycan əraziləri Rusiya ordusunun iştirakı ilə işğal olunaraq Ermənistanın nəzarətinə verilmişdi.